O zamanki İsrail hökumətdən nazir olan Avigdor Libermanın təşəbbüsü ilə və o dövrdə baş nazir olan, yəni hazırki baş nazir olan Benyamin Netanyahu 90-cı illərin ortalarında Bakıya rəsmi səfər etmişdi və bu bir qayda olaraq Azərbaycanla İsrail arasında ilk belə deyək, sıx təmasların başladığı bir dövr sayılır. Yəni həmin o nöqtədən artıq hesablanmağa başlayır. Lakin buna baxmayaraq artıq ondan öncə artıq Azərbaycan hökuməti BMT ilə bağlı, BMT-nin demək Fələstinlə bağlı qətnamələrinə öz dəstəyini vermişdi. Hazırda Qəzza zolağında davam edən İsrail və Həmas təşkilatları arasında davam edən aktiv münaqişə bir daha qlobal dünyanın ən kompleks münaqişələrindən biri olan İsrail-Fələstin münaqişəsində yenidən diqqət artırdı və bu müəyyən suallar, yeni suallar yaratdı ki, bu münaqişə həqiqətən sülh yolu da və ya da danışıqlar yolu ilə həll edilə bilərmi, yox da bu məsələnin ümumiyyətlə danışıqlar yolundan keçən bir həlli yolu yoxdurmu? Təbii ki, bu münaqişənin ən böyük problemlərindən biri bu illər ərzində, yəni son bir neçə 10 illik ərzində, təxminən 1947-ci ildən bu günə kimi götürsək, münaqişənin həm elmi, həm də publisistik mənbələrdə obyektiv şəkildə və ya da qeyri-obyektiv şəkildə təsvir olunması ilə bağlıdır. Çünki müəyyən qism insanlara görə hazırki akademiya, yəni hazırki elmi demək ki, institutlar, araşdırma mərkəzləri araşdırmalar apararkən burada daha çox İsrail yönümlü mövqe nümayiş etdirirlər və bu zaman Fələstin və Fələstinlilərin hüquqları ümumiyyətlə artıq arxa planda qalır və bu da öz-özündə artıq yeni bir mübahisə mənbəyinə çevrilir. Təbii olaraq biz eyni zamanda İsrail və Fələstin münaqişəsi haqqında danışdıqda burada kollektiv yaddaş, burada ümumiyyətlə kollektiv travma kimi terminlər və anlayışları da nəzərdən keçirmək lazımdır. Çünki biz bilirik ki, Fələstin dövlətinin ümumiyyətlə mövcudluğu BMT-nin, yəni zamanında qeyd edilən BMT-nin müvafiq qətnamələri əsasında təsdiq edilib və İsrail dövlətinə yanaşı Fələstin dövlətində mövcud olması və baxmayaraq ki, bütün dünya ölkələri BMT-nin bu qərarını tanıyır, onu dəstəkləyir, amma icra məsələsində burada artıq problem icra məsələsindədir. Çünki bu sadallanan böyük aparıcı dövlətlər, istər ABŞ, istər Almaniya, istər Böyük Britaniya və Fransa kimi aparıcı dövlətlər ümumiyyətlə İsrail dövləti ilə münasibətlərin korlanmasını və daha da mürəkkəb məcraya irəliləməsinin tərəfdarı olmadıqları üçün ümumiyyətlə icra məsələsində burada müəyyən axsamalar baş verir və bunun da əsas səbəbi bayaq qeyd etdiyim məsələdir. Bir digər maraqlı nüans isə odur ki, İsrailin yəni tutduğu bu mövqe və burada qeyd etmək lazımdır ki, İsrail özü yəni hazırda davam edən hərbi əməliyyatlar fonunda özünü müdafiə etmə hüququ prinsipinə əsaslanır və iddia edir ki, oktyabrın 7-sində İsrailin cənub regionlarına başlanan bu hücumlar, yəni Həmasın təşkil etdiyi bu hücumlar İsraili avtomatik olaraq özünü müdafiə prinsipinə əsasən istənilən cür müdafiə metodlarından istifadə etməyə tam hüquq verir və onun əməllərinə tam olaraq bəraət qazandırır. Onu da inkar etmək olmaz ki, bu əməliyyatların Qəzzada baş verən həm havadan, həm qurudan İsrail müdafiə qüvvələrinin apardığı əməliyyat müəyyən mənada İsrailin xarici dünyada, yəni onun müəyyən dövlətlərlə olan münasibətlərinə də təsirsiz ötüşmür. Baxmayaraq ki, həmin bu dövlətlər açıq-aşkar İsrailin bu əməliyyatını tənqid etməkdən və ya da onu çəkindirməkdən boyun qaçırırlar. Bu vətəndaş cəmiyyətinə, sivil cəmiyyətdə, yəni həm Avropa, həm Qərbdə, əsasən Qərbdən və əsasən Ərəb ölkələrində sivil cəmiyyətdə buna münasibət tam fərqlidir. Yəni onlar biz bilirik ki, artıq orada bir sıra mitinqlər baş verir, etiraz aksiyaları baş verir və etiraz aksiyalarının əsas mövzusu İsrailin Qəzzada yerləşən sivil, yəni mülki əhalinin yaşadığı əraziləri ağır raket hücumlarına məruz qoyması və ya da orada xəstəxanaların və məktəblərin bombalanması və s. kimi arqumentləri irəli sürərək bunun tam olaraq ədalətsiz bir müharibə olduğu prinsipini müdafiə edirlər. Və təbii ki, yaxın şərqdə əsasən bu münasibətlər özünü göstərir
Səudiyyə Ərəbistan kimi və ya Qətər kimi aparıcı ərəb dövlətləri artıq İsraili açıq-aşkar qınayırlar və müəyyən qərb ölkələrində İsrailin bu siyasətinə dəstək verməkdə ittiham edirlər. Bir digər aparıcı dövlət isə təbii ki, Türkiyədir. Nəzərə alsaq ki, Türkiyədə müsəlman qardaşlığı ideologiyasına olan simpatiya və ya da hazırda Qəzzada əsas mübarizə aparan Həmas təşkilatının ideoloji olaraq müsəlman qardaşlarına bağlı olması və bu istər-istəməz Türkiyənin böyük reaksiyasına səbəb olur və bir digər müsəlman dövlətlərindən fərqli olaraq, məsəl üçün, hansı ki, onlar daha soyuqqanlı buna reaksiya verirlər. Onların sırasında təbii ki, Azərbaycan da var. Çünki Azərbaycan nəzəri olaraq, yəni texniki olaraq sekulyar və dünyəvi bir dövlət olduğu üçün və Azərbaycanlıların belə deyək ki, Fələstinlilərlə birgə yaşayış kimi bir kollektiv təcrübəsi olmadığı üçün ümumilikdə götürsək Fələstin məsələsini anlamaqda müəyyən mənada çətinliklər var və hətta orada bir sıra əngəllər var. Ona görə burada cəmiyyət əsasən yarı-yarı belə deyək, yəni daha çox dini sentimentlərdən irəli gələrək bir qrup insan təbii ki, Fələstinliləri dəstəkləyir, lakin daha çox dünyəvi və ya da Azərbaycan-İsrail ilə olan məhsullar əməkdaşlığını əsas gətirərək bir qrup insanlar isə təbii ki, İsraili dəstəkləyirlər və onlar bütün bu prosesin başlama səbəbi kimi Həmasın və onun radikal ideologiya, mənsub olduğu radikal ideologiyanı arqument olaraq gətirirlər ki, proses məhz Həmas tərəfindən başladılıb və bu artıq sonu olmayan bir prosesdir. Və məhz bu baxımdan bu Azərbaycan hökumətinin xarici siyasətində də özünü göstərir. Yəni Azərbaycan dedik ki, həm enerji sahəsində, həm müdafiə təhlükəsizlik sahəsində İsraillə çox sıx təmasları olan bir dövlətdir. Eyni zamanda İsrail üçün Azərbaycan olduğu kifayət qədər vacib, kritik əhəmiyyət daşıyan bir ölkədir. Çünki həm neft məsələsində, yəni Azərbaycan bilir ki, İsrailə neft ixrac edən əsas ölkələrdən biridir və eyni zamanda burada mövcud olan, yəni tarixən mövcud olan etnik Yəhudi icmasının illərlə burada yaşaması, yəni təhlükəsizlik və stabillik şəraitində yaşaması bu istər-istəməz artıq iki hökumət arasında da diplomatik münasibətlərin əsasını, özəyini təşkil edən fundamental məsələlərdən biridir. Lakin bununla belə, yəni qeyd etmək lazım ki, Azərbaycan özü də BMT-nin Fələstinlə bağlı qətnamələrini tam olaraq dəstəkləyir və Fələstin dövlətinin mövcud olmasında prinsipini inkar etmir və bilir ki, bu münaqişə başlandan sonra böyük olmasa da Azərbaycan artıq 2 dəfə Fələstinə humanitar yardımla bağlı qərar verib. Bu il ərzində İsrail dövlətinə səfirlik açılmasıyla paralel olaraq Fələstin muxtariyyətinə də Azərbaycanın diplomatik nümayəndəliyinin təsis edilməsinə bağlı qərar verilib. Yəni bu bir növ Azərbaycanın apardığı bir balanslaşdırma siyasətidir. Hansı ki, məsəl üçün Türkiyədə biz bunu müşahidə etmirik və yaxud da Gürcüstan məsələsində biz bunu müşahidə etmirik. Məsələn, Gürcüstan hökuməti sırf olaraq İsraili dəstəkləyir bu məsələdə və ümumiyyətlə Fələstin hüquqlarına bağlı və ya Fələstin dövlətinin mövcudluğuna bağlı hər hansı məsələləri ümumiyyətlə bəyanatlarını qeyd etmir. Yəni burada dediyim kimi çox mürəkkəb və kompleks məsələ olduğu üçün burada balans və tarazlığı saxlamaq çox çətindir. Və Azərbaycan nadir regional dövlətlərdən biridir ki, bu baxımdan tarazlığı saxlaya bilir və maraqlı məqamlardan biri odur ki, apardığı bu balans siyasəti, tarazlıq siyasəti İsrail ilə olan münasibətlərinə də heç bir şəkildə və yaxud da Türkiyə ilə olan münasibətlərinə heç bir şəkildə mənfi təsirini göstərmir və bu nadir nümunələrdən biridir, belə desək. Azərbaycan yürütdüyü bu balanslı siyasətin təbii ki, öz tarixi kökləri mövcuddur. Biz bilirik ki, 91-ci il müstəqillik yenidən bərpa olunduqdan sonra, Sovet İttifaqının dağılmasından sonra Azərbaycanın yəni yaxın qonşularına, daha çox İran və Türkiyə ilə münasibətləri çox da hamar deyildi. Yəni o dövrün siyasi şərtlərinə uyğun olaraq və 93-cü ildən sonra əsasən 1993-cü ildən sonra Azərbaycan siyasi hakimiyyəti artıq regiondan kənarda olan daha etibarlı tərəfdaş axtarışlarına başlamışdı və bu axtarışlar nəticəsində o zamanki İsrail hökumətindən nazir olan Avigdor Libermanın təşəbbüsü ilə və o dövrdə baş nazir olan, yəni hazırki baş nazir olan Benyamin Netanyahu 90-cı illərin ortalarında Bakıya rəsmi səfər etmişdi və bu bir qayda olaraq Azərbaycanla İsrail arasında ilk belə də sıx təmasların başladığı bir dövr sayılır. Yəni həmin o nöqtədən artıq hesablanmağa başlayır.
Lakin buna baxmayaraq ondan öncə artıq Azərbaycan hökuməti BMT ilə bağlı, BMT-nin demək Fələstinlə bağlı qətnamələrinə öz dəstəyini vermişdi və bu qətnamələri təsdiq etmişdi. Yəni bayaq dediyim kimi Fələstin dövlətinin mövcudluğunu qəbul edirdi və mütəmadi olaraq yəni Fələstin burada səfirliyi artıq illərdir fəaliyyət göstərir və sırf bu səfirlik xəttindən Azərbaycan Fələstinlə də demək paralel münasibətlər davam etdirmişdi. Lakin təbii ki, İsraillə münasibətlər 2000-ci illərin artıq ortalarından sonra daha yeni bir mərhələyə qədəm qoydu. Artıq biz burada İsraillə təhlükəsizlik sahəsində daha sıx təmasların və bağların qurulduğunu görürük. Bunu balanslaşdırmanın siyasətin əsas əhəmiyyətindən biri odur ki, bu cür balanslaşdırma Azərbaycanı həm regionda, həm də regiondan kənar müxtəlif siyasi alyanslara və ya bloklara qoşulmasının qarşısını alırdı. Yəni onu bu bloklardan yayınmaq imkanı yaradırdı. Məsəl üçün əgər Azərbaycan balanslaşdırma siyasəti aparmasaydı, o zaman məsələn İranın apardığı siyasət dəstək verməli və sırf Fələstini dəstəkləməlidir bu məsələdə. Hansı ki, bu siyasi baxımdan çox da məhsuldar olmayan bir qərar olardı. Nəzərə alsaq ki, Fələstin muxtariyyətinin imkanları kifayət qədər məhduddur. Həm siyasi, həm iqtisadi, həm digər məsələlərdə imkanlar olduğu qədər məhduddur. Fələstin diasporasının dünyada imkanları məhduddur. Lakin İsrail diasporasının və ya da Azərbaycan əsilli olan və ya da Azərbaycan çıxmış etnik Yəhudi icmasının təsirinin qlobal miqyasda təsirinin kifayət qədər yüksək olduğunu nəzərə alsaq, bunun dividendləri, yəni siyasi dividendləri Azərbaycan üçün daha çoxdur, nəinki Fələstinlə olan münasibətlər. Amma baxımdan Azərbaycan həm İslam Əməkdaşlıq Təşkilatının, həm bu son illərdə Ərəb Dövlətləri Liqasından demək ki, qonaq dövlət kimi, qonaq ölkə kimi çıxış etməsi və ya platformalardan çıxış etməsi onu göstərir ki, Azərbaycan müsəlman dünyası ilə də münasibətləri təbii ki, korlamaq və ya da münasibətləri aşağı səviyyə salmaq niyyətə daşımadığı üçün bu məsələdə biraz daha məsafəli davranmağı, yəni bunun biraz daha ədalətli, yəni ədalət prinsipinə söykənən, ədalət prinsiplərinə əsasən bir siyasət yeritməyə çalışırdı. O baxımdan dediyim kimi İsrail hökumətində də, İsrail dövlətində bu yanaşma narahat etmirdi. Yəni uzun illər artıq 20 ildən artıq müddətdə bu İsrail dövlətini narahat etmir. Hətta İsrail hökumətinin bununla bağlı Azərbaycana hər hansı bir təzyiqi də yoxdur. Və ya da son bu əməliyyat başladığı zaman Azərbaycan Xarici İşlər Nazirinin bununla bağlı bəyanatı və Fələstinə humanitar yardım ayrılmasına bağlı bəyanatı da fikir verirəmsə İsrail həm rəsmi dairələrində, həm də İsrail mətbuatında hər hansı bir reaksiya yaratmamışdı. Amma dediyim kimi Azərbaycan ümumiyyətlə region daxili və ya da regiondan kənar bloklara və ya da İranın özünün iddia etdiyi kimi müqavimət oxu, yəni İraq, Suriya, İran, Livan ərazisindən keçən müqavimət oxuna kimi, yəni destruktiv konsepsiyalardan uzaq durmaq əsas prinsiplərdən biridir. Çünki bu cür konsepsiyalar ümumiyyətlə siyasi olaraq və ya da iqtisadi olaraq hansı bir dividend vəd etmir. Əksinə bu kənar aktorlarla, yəni kənar xarici aktorlarla biraz daha çox problemlər vəd edir və həm beynəlxalq səviyyədə, həm regional səviyyədə proseslərdən izolyasiya olunmaq riski daşıyır. O baxımdan məsələn Türkiyə, İran və ya da Rusiyanın bu son münaqişədə Rusiya daha çox İsrailə təzyiq edən tərəf kimi, yəni və Həmas təşkilatı ilə daha çox dialoq aparan dövlət kimi qeydlərə keçdi və Azərbaycan ümumiyyətlə bunlardan yəni deyim ki, kənarı gəzir. Həm Fələstinin, yəni humanitar məsələlərlə bağlı olan problemlərini dilə gətirir və eyni zamanda münaqişənin getdiyi müddətdə belə İsrailə neft ixracatını və ya da İsrail olan hərbi müqavilələrin icrasını dayandırmadan da bu cür belə deyək, bu siyasi kursunu davam etdirə bilir.